Şəriətə görə ölünü üzü qibləyə, iyi qoxusu bayıra çıxmayacaq dərəcədə dərinliyə dəfn etmək lazımdır. Lakin burada qiyamət gününün dirilişinə aid olan bir məsələ vardır ki, İslam aləminin müxtəlif məmləkətlərində, hətta ölkəmizin bəzi bölgələrində qadının qəbri boğazına qədər, kişinin qəbri qurşağına qədər qazılır. Hətta keçmiş zamanda bu ölçünü qamışla edərlərmiş. Həm kəfən parçasını, həm də qəbrin boynunu müəyyən etmək üçün. Hətta bölgələrimizdə boyuna bir qəmiş ölçüm deyə məsəl də var. Bu dərinlik fərqini indi müxtəlif cür izah etməyə çalışırlar. Bəziləri tibbi cəhətdən, bəziləri dəfn zamanı qadının görünməsinin naməhrəm olduğunu əsas gətirirlər. Lakin qeyd edim ki, bu dərinlik fərqi şəriətdə vacib deyil, tövsiyə olunan məsəldir. Vacib olan ölünün dərinliyə dəfn olunmasıdır. Qadın və kişilərin naməhrəm yerləri, əzaları vardır ki, bu orqanlara başqalarının baxması qadağandır. Qadınlarda isə üz, əllər və topuqdan aşağı ayaqlardan başqa bütün yerlərdir. Yəni bu əzaları qadına naməhrəm olanlar görə bilməz. Qadın kişidən dərinə bastırılır ki, qiyamət günü dirilib qəbirdə ayaq üstə qalxanda qadının naməhrəm yerləri sinə hissəsi görsənməsin. Kişilərdə isə bu yerlər qurşaqdan aşağı hissələr hesab olunduğundan bu dərinliyə səbəb yoxdur. Necə ki, həcc mərasimi zamanı da kişilər ehram deyilən bir növ kəfənə oxşayan geyim geyinirlər və bu geyim əsasən qurşağa qədər örtükdən ibarət olur. Qəbirlərin bu cür fərqli qazılması qadına ehtiramdan dolayıdır. Ancaq qadının daha dərin bastırılmasında heç bir tibbi əsas yoxdur.